Fıra vermek için sizden cevap almak isterdim mümkünse. İki suala cevap verirdiniz. Bir, müsavatın seçkiye gitmesi kararı neye esaslanır? Yani zahmet olsa ona bir cevap verirdiniz. Mikrofonu basıp ses gönderirdiniz sadece olarak bana. Bu karar neye esasen verildi? Seçkiye gidirik. İkinci sualda ki, Tofiq Bey Yaqublu ismarış göndərib ki, müsavatın seçkiyə getməsi hakimiyyətin əlinə işləyir. Buna sizə münasibətiniz. Çox xahiş edirəm bu iki suala cavabı elə mənə bura göndərəsiz. Yalnız səz efirdə vermək üçün əvvəlcədən təşəkkür edirəm sizə, sağ olun. Yani bundan asan ne var ki? İkisi de görüb. Red yazılı ikisinde de. İsa Qəmbər, Darif Acılı da. Ignor. Yani ben bak sual edirəm. Bu adamlar seçkiye kimden gelirler? Hansı medyadan gelirler? Osman kızını boykot edirsən. Azad sözü boykot edirsən. Azerbaycan saatine çıkmırsan. Azer Freedom'a çıkmırsan. Abon medyada yoksan. Yani deyəsən sizin kanalınız, sizin kanalınız təzədir. Burada da görsənmirsən. Yəni kimlə gedirsən sən seçkiyə, əgər sən müstəqil resursu boykot edirsənsə. Bax bugün onlar hakimiyyətin kanalları ilə bunlar seçkiyə gedirlər. Laf TV-dir, nə bilim, Reaksiya TV-dir, nə bilim, nə TV, nə TV. Bunlar hakimiyyətin icazəsi ilə onun qoltuğunun altında işləyən kanallardır da. Bu hamı aydındır. Sən orada gəlib İlham Əliyevin əleyhinə orada bir kəlmə deyə bilməzsən ki. Və digər sən de deyirsən ki, mən müxalifət olaraq mandat alacağım parlamentdən. Bax, onda mən növbəti sualım. Bunlarla mandat alan, bu yolla mandat alan sabah parlamentə düşüb müxalifət olacaq. Sabah bugünkündən də pis olacaq. Sabah daha da irəli gedəcək. Həmin o kanalların siyasına artıq astıvalar əlavə olunacaq. Narrativ daha da sərtləşəcək. Yani bu yolla əgər İsa Qəmbər parlamentə düşməyi düşünürsə, o sabah Tahir Kərimli olacaq. Yani bu tamamilə legitim bir sualdır. Yani birinci biz seçkiyə nə ilə gedirik? Hansı medianın, hansı resursla gedirik? Hansı sosial şəbəkə platformasıyla gedirik? Sənin bu boyda pulsuz sosial şəbəkələrin resursun var. Hamısı da xaricdədir, sən Azərbaycanda deyə bilmənləri çıxıb burada bu kanallarda deyə danışa bilərsən, sözünü çatdıra bilərsən. Osman Qızı kanalında hər ay 500 min, yarım milyon unique viewers var. Unique viewers siz yəqin bilirsiniz artıq. Unique viewers yəni mütəmadi izləyici auditoriyasıdır. Bəli, məndə abunə sayı daha azdır, 300 nə bilim 60 min nə qədərdir. Adamlar qorxur, bəyənmir, hər müxtəlif səbəblər var. 500 min əsas göstərici odur. Yarım milyon adam hər ay Osman Qızı kanalında oturub verilişləri gözləyir və baxır. Sən bunu necə boykot eləyə bilərsən? Azad söz məndən də böyükdür. Və başqaları. Yəni, bəs kimlə siz gedirsiniz? Bax, deyirsiniz ki, mən müxalifətəm. Yəni, bilirsiniz, mənim heç bir etirazım yoxdur. Yəni, mən də başa düşürəm ki, bu böyük dəstək olacaq partiya üçün. İldə 330 min sən yardım alacaqsan, dəstək alacaqsan dövlətdən. Bütün partiya sevinəcək, nə filan. Mesela. Mən sadəcə fikirləşirəm ki, bunun gələcəyi nə olacaq? Bax, sən 330 mini bunlar elə belə vermir. Onun da 100 dənə əmmasıyla gəlir ki, bunu belə edəcəksən, bunu belə edəcəksən və s. Əgər bugün müsavat bugündədirsə, görün o mandatı alandan sonra, 330 min legallaşandan sonra nə olacaq? Neler deyecek ve neler edecek. Yani bir an onu tesevvür edin. Ona göre ben bugün o Tofiq Yağgul'un başa düşürüm. Yanır ya adam içeride. İsmarıc gönderip ki, bilerekten şuurlu surette hakimiyetin oyununda iştirak etmektir. Doğrudan da buna benziyor. Çünkü seçkiye giden partiya evvelden işi kurar. Evvelden bunun tezislerini işleyip hazırlayar. Əvvəldən özünə partnyorlarından danışar ki, mənim partnyorum Osman qızı Bila, mən gedəcəm, mənə dəstək olmalısan. Məni durmadan zəng eləməlisən ki, bax sözünü çatdırım, cəmaatı gətirmək lazımdır seçki məntəqəsinə. Azad söz seçki məntəqəsinə gətirməkdə kömək et, Azer Freedom filan filan. Deməli, bu partiyanın seçicini seçki məntəqəsinə gətirmək kimi baş ağrısı yoxdur, problemi yoxdur. Deməli, başqa cür
o mandatı almağı düşünür. Və mandatın başqa cür alınanları da biz görmüşük və görmək davam edirik. Ona görə bu bir abırçılıqdır. Bilirsiniz, mənim üçün sir deyil ki, müsavatla Xocab arasında bir qarşıdurma var. Yəni, biz özümüz də bunu görməkdəyik də. Amma bu özü də süni yaradılan qarşıdurmadır. Hakimiyyətə bu əl verir. Hakimiyyət elə bunu da istəyir. Elə bir qismi boykot etsin, bir qismi də bu cür geçsin. Çünki nə boykot hakimiyyətin planını dəyişmir. Nə bu cür seçkiyə getmək hakimiyyətin planını dəyişmir. Hətta bundan da bunlar bir butaforiya düzələcək. Görürsünüz də, gör bizdə necə pluralizm var. Müxalifətimizin bir qismi boykot etdi, bir qismi getdi. Yəni, bu baxımdan heç məni narahat etmir ki, bu parçalama daha da dərinləşir. Amma onlar da bizdən yaxşı bilirlərdir. Onlar da bilir ki, biz bilirik ki, onlar bilirlər. Bu cür parlamentə getmirlər. Parlamentə bu cür münasibət olmamalıdır. Sən parlamenti götürməlisən. Sənin məqsədin olmalıdır ki, mən parlamenti götürməliyəm. Daşla, dəmirlə, tüfənglə, topla yox. Mən onu qazanmalıyam. Mən elə etməliyəm ki, hakimiyyət məcbur olsun, tanısın, məcbur olsun seçki komissiyasının tərkibini dəyişsin, məcbur olsun cəmaatı görsün seçki məntiqələrinə. Yəni, bunları etmək üçün Osman Qızlar Azad sözlər lazımdır. Bax, bunu etmək missiyası və niyyəti olsaydı, mən sizə inandırım ki, mənim telefonum susmazdı və Arif Acılı və İsa Qəmbər durmadan mənə zəng edərdilər ki, Sevinç xanım, onlar bir də müsahibə verək. Bax, ona görə onlar bizi bugün boykot edirlər. Yoxsa bu yapın seçkiyə getməsinə nə ilə fərqlənir? Doldururlar, cəmaatı avtobuslara gətirirlər, butaforiya üçün göz səs verdilər, seçici fəallığı var. Seçici fəallığı istəyi olan partiya durmadan danışar, iş görər və təşkil edər. Arif Şahmadlı təzə kanaldır, çıxmalıyıq ona. Arif, get onlardan danış, İsa Qəmbər müsahibə versin. Arif bəlkə... Mən cəhd eləyərəm, bəlkə... Siz də istəyərsiniz, mən də istəyərəm, başqa birisi. Bilirsiniz, mənim heç kəsinə problemim yoxdur. Bəziləri mənə deyir ki, yox, siz küsmüsünüz, barış. Nə küsmək, mənim partiyana nə küsməyim, nə barışmağım ola bilər. Mənim üçün nə fərqi var? Sən AXCP olsun, müsavat olsun, bu birisi olsun. Mən fəaliyyətə görə qiymət verirəm. Bax, mənim AXCP də bugün boykot edib də. Mən artıq yazmıram, yəni bir-iki dəfə mənə yazdılar, mən başa düşdüm ki, bunlar sözü bir yerə qoyublar. Yəni, itirən biz deyilik, mənə sadəcə olaraq görünən odur ki, bizdə partiya yoxdur, bizdə müxalifət yoxdur. Çünki müxalifətçilik belə olmur. Müxalifətçilik sən özün əlində şam jurnalistləri və medianı axtarırsan. Burada çıxım, çünki onun da öz auditoriyası var. Burada biraz ziyalı auditoriyadır, burada biraz, nə bilim, bazarkomlardır, burada nə bilir pomidor satanlar, özümüz biz reallığı bilirik də, hər ənin öz auditoriyası var. Mən necə deyə bilərəm ki, filan kanalın auditoriyasını mənim kanalım eynidir. Yox, YouTube analitikada göstərir ki, bizim auditoriyalarımız fərqlidir. Ona görə siyasətçi işini belə qurur. Tony Blair baş nazir, mən xatırlarım, gedirdi o bir qəzet var, adı nə idi, Daily, Mirror qəzeti idi, yəni nə idi xatırlarım, sarı bir mediyadır, bulvar mediyası. O qəzetin üçüncü səhifəsində həmişə lüt qadın olurdu. Onu həmişə metrolarda belə atırdılar, belə pulsuz. Tony Blair baş nazir gedib o qəzetə müsahibə vermiş. Niyə? Çünki onun da öz auditoriyası var. Əlbəttə. Açın qəzetləri, indi bizdə reklam əlbəttə ki, siyasətin əlindədir. Siyasətçilərin, prezident aparatının əlindədir. Amma sağlam reklam olanda... Sən qəzeti açan kimi görürsən ki, məsələn, bir qəzetdə ancaq yük maşınlarının reklamıdır. Niyə? Çünki onun auditoriyası tır sürücüləridir. Bir də var ki, sən orada görürsün ki, Mercedes-Benz BMW-nin reklamıdır. Niyə? Çünki o daha varlı, nə bilim, Wall Street və s. bunları oxuyur. Reklam verənlər də oraya gedir, yerləşdirir. Yəni, hər bir medianın, hər bir platformanın özünün auditoriyası var. Və əgər siyasətçinin məqsədi doğrudan da gətirməkdirsə cəmaatı seçki məntiqəsinə, o bunlardan faydalanır. Ona Osman qızı da lazımdır, Azad söz də lazımdır, Azərbaycan saatı da lazımdır və digərləri də lazımdır. Bugün biz onları axtarırıq. Bugün bizə mən səndə tıq-tıq xanım oynayırlar. Yox, mən səndən küs dərəcək.
Küstərəcək ha, küstərəcək. Bu siyaset değil, bilirsiniz. Bu cür parlamentə. Və mən sizə deyim nə baş verəcək. Bu yolla parlamentə gələnlərin narrativi daha da yaltaqlanacaq. Mən açığı xatırlamıram. Bax, İsa Qəmbərin hansısa son müsahibələridir. Yəni, variantı da yoxdur da. Sən onsuz da hökumətin mediasına gedib danışırsın. Sən orada necə İlham Əliyevin ünvanı nəsə pis bir şey deyə bilərsən. Düzdür. Yəni, a priori də bu başa düşüləndir. Mən xatırlamıram adam İlham Əliyev üçün güldən ağır bir söz desin. Yəni, siz xatırlayırsınız, deyiz də, Arif bəy. Yəni, bu hələ indidir ya, belə. Hələ mandat almayıb. Tüpürüm mən o mandata, mən o mandat lazımdır mı? Belə müxalifət olar, sən mandatı bu üsuldan alırsan, sən səliqəli olacaqsan, özü quzu kimi aparacaqsan mandatı almaq üçün, sonra deyəsən ki, bizim parlamentimizdə müxalifət var.